أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم تاها Biz Qur'anı sənə ona görə nazil etmədik ki, əziyyətə düşəsən. Onu Allahdan qorxanlar üçün ancaq nəsihət kimi göndərdik. O, yeri və uca göyləri yaradan Allah tərəfindən nazil olmuşdur. Mərhəmətli Allah ərşə ucaldı. Göylərdə, yerdə, onların arasında və torpağın altında nə varsa, ona məxsusdur. Sən ucadan danışsan da, danışmasan da fərqi yoxdur. Çünki Allah sirri də, bundan daha gizli olanı da bilir. Allah, ondan başqa ibadətə layiq olan məbud yoxdur. Ən gözəl adlar təkcə ona xasdır. Musanın əhvalatı sənə gəlib çatdı mı? O zaman o, bir od görüb ailəsinə demişdi. Dayanın, mən bir od gördüm. Bəlkə ondan sizə bir köz gətirdim. Ya da odun yanında bir bələdçi tapdım. Odanlaşdıqda bir səda gəldi. Ey Musa, həqiqətən mən sənin Rəbbinəm, başmaqlarını çıxar. Çünki sən müqəddəs Tuva vadisindəsən. Mən səni seçmişəm, sənə vəhy olunanı dinlə. Həqiqətən mən Allaham, məndən başqa heç bir məbud yoxdur. Mənə ibadət et. Və məni xatırlamaq üçün namaz qıl. Həmin saat hökmən gələcək, hər kəsə törətdiklərinin əvəzi verilsin deyə, mən onu az qala özümdən belə gizlədirəm. Qoy ona inanmayan və nəfsinin istəklərinə uyan bir kəs səni ondan yayındırmasın, yoxsa məhv olarsan. Sağ əlindəki nədir, ey Musa? Musa dedi, Bu mənim əsamdır. Ona söykənir və onunla qoyunlarıma yarpaq silkələyirəm. Bu mənim üçün başqa işlərə də yarayır. Allah buyurdu, At onu yerə, ey Musa! Musa onu yerə atdı və o dərhal ilan olub sürətlə sürünməyə başladı. Allah buyurdu, Götür onu, qorxma! Biz onu əvvəlki halına qaytaracağıq. Əlini qoynuna sal ki, əlin oradan başqa bir möcüzə kimi ləkəsiz ağappaq çıxsın. Belə etdik ki, sənə ən böyük möcüzələrimizdən bir neçəsini göstərək. Fironun yanına get, çünki o həddini aşmışdır. Musa dedi, Ey Rəbbim, köksümü açıb genişlət. İşimi yüngülləşdir, dilimdəki düyünü aç ki, sözümü anlasınlar. Mənə öz ailəmdən bir köməkçi ver, qardaşım Harunu. Onun sayəsində mənim gücümü artır. Onu işimə ortaq et ki, sənə çoxlu təriflər deyək və səni çox zikr edək. Şübhəsiz ki, sən bizi görürsən. Allah buyurdu, Dilədiyin sənə verildi, ey Musa. Sənə bir dəfə də mərhəmət göstərmişdik. O vaxt ki, anana vəhy olunacaq şeyi belə vəhy etdik. Onu bir sandığa qoyub çaya burax ki, çay onu sahilə atsın və həm mənim düşmənim, həm də onun düşməni olan birisi onu götürsün. Gözlərim önündə boya başa çatdırılasan deyə öz tərəfimdən sənə qarşı qullarım arasında məhəbbət oyatdım. Aman bacın gedib cəmaata deyirdi, sizə onun qayğısına qalacaq birisini göstərimmi? Beləliklə,
gözü aydın olsun və qəm yeməsin deyə səni anana qaytardıq. Sən boya başa çatdıqda bir nəfəri öldürdün. O vaxt biz səni qəm qüssədən qurtardıq. Biz səni çətin sınaqlardan keçirtdik. Sən illərlə Mədiyən əhli içində qaldın. Sonra da müəyyən olunmuş məqama gəlib çatdın, ey Musa. Mən səni özümə peyğəmbər seçdim. Sən və qardaşın möcüzələrimlə gedin və məni zikr etməkdə zəiflik göstərməyin. Fironun yanına gedin, çünki o həddini aşmışdır. Onunla yumşaq danışın. Bəlkə öyüd nəsihət qəbul etsin, yaxud qorxsun. Onlar dedilər, ey Rəbbimiz, biz onun bizə şiddətli cəza verməsindən və ya həddini aşmasından qorxuruq. Allah buyurdu, qorxmayın, çünki mən sizinliyəm, eşidirəm və görürəm. Onun yanına gedib deyin, biz sənin Rəbbinin elçiləriyik. İsrail oğullarını bizimlə göndər və onlara əziyyət vermə. Biz sənin yanına Rəbbindən dəlillə gəlmişik. Doğru yolla gedənlərə salam olsun. Bizə vəhy olundu ki, əzab haqqı yalan sayıb üz döndərənlərə veriləcəkdir. Firavun dedi, Rəbbiniz kimdir, ey Musa? Musa dedi, Rəbbimiz hər şeyə öz xilqətini verən, sonra da ona doğru yolu göstərəndir. Firavun dedi, bəs əvvəlki nəsillərin halı necə olacaq? Musa dedi, onlar haqqındakı bilgi Rəbbimin yanında olan bir kitabdadır. Rəbbim nə xəta edir, nə də unudur. O, yeryüzünü sizin üçün beşik etmiş, orada sizin üçün yollar salmış və göydən su endirmişdir. Biz onunla cürbəcür bitkilərdən cüt-cüt yetişdirdik. Onlardan həm özünüz yeyin, həm də heyvanlarınızı yemləyin. Həqiqətən bunlarda başa düşənlər üçün dəlillər vardır. Biz sizi torpaqdan yaratdıq, sizi ora qaytaracaq, və bir daha oradan çıxardacağıq. Biz dəlillərimizin hamısını Firavuna göstərdik. O isə bu dəlilləri yalan sayıb qəbul etmədi. Firavun dedi, sən öz sehrinlə bizi öz torpağımızdan qovub çıxartmağa mı gəlmisən, ey Musa? Biz də sənə buna bənzər bir sehir göstərə bilərik. Bizimlə öz aranda görüş vaxtı təyin et. Nə biz, nə də sən vədə xilaf çıxmayaq. Bu, hamımız üçün münasib bir yerdə olsun. Musa dedi, görüş vaxtınız bayram günü, cəmaatın bir yerə toplaşacağı səhər vaxtıdır. Firavun üç çevirdi, sonra da bütün sehirbazlarının hamısını toplayıb gəldi. Musa onlara dedi, vay halınıza, Allaha qarşı yalan uydurmayın. Yoxsa o sizi əzabla məhv edər. İftira yaxan ziyana uğrayar. Onun adamları öz aralarında işləri barəsində mübahisə edib, xəlvətcə söhbət etdilər. Onlar dedilər, bu ikisi doğrudan da sehirbazdır. Onlar öz sehirləri ilə sizi torpağınızdan qovub çıxartmaq və sizin ən gözəl yolunuzu aradan götürmək istəyirlər. Odur ki, bütün hilələrinizi cəmləşdirib meydana dəstə-dəstə gəlin. Bugün qələbə çalan xilas olacaqdır. Sehirbazlar dedilər, ey Musa, ya sən əvvəlcə əlindəkini at, ya da birinci atan biz olaq. Musa dedi, yox, siz atın. Sehirbazlar əllərindəkiləri yerə atan kimi, sehirləri sayəsində ona elə gəldi ki, onların kəndirləri və çomaqları hərəkətə gəlib sürünür.
Musanın ürəyi xoflandı. Biz dedik, qorxma, qalib gələn mütləq sən olacaqsan. Sağ əlindəkini yerə at, onların qurduqlarını uçsun. Onların qurduqları sadəcə sehirbaz hiləsidir. Sehirbaz isə hara gedirsə getsin, uğur qazanmaz. Sehirbazlar səcdəyə qapanıb dedilər, biz Harunun və Musanın Rəbbinə iman gətirdik. Firon dedi, mən sizə izin verməmişdən əvvəl siz ona iman gətirdiniz. Şübhəsiz ki, o sizə sehir öyrədən böyüyünüzdür. Mən sizin əllərinizi və ayaqlarınızı çarpaz kəstirib, xurma ağaclarının gövdələrində çarmıxa çəkəcəyəm. Onda hansımızın əzabının daha şiddətli və daha sürəkli olduğunu biləcəksiniz. Onlar dedilər, biz heç vaxt səni bizə gələn bu aydın dəlillərdən və bizi yaradandan üstün tutmayacağıq. İndi nə hökm verəcəksənsə ver. Sən ancaq bu dünyada hökm verə bilərsən. Həqiqətən biz Rəbbimizə iman gətirdik ki, O bizi günahlarımıza və sənin bizi məcbur etdiyin sehrə görə bağışlasın. Allahın mükafatı daha xeyirli, cəzası isə daha sürəklidir. Kim Rəbbinin huzuruna günahkar kimi gələrsə, cəhənnəmlik olar. O, oradan nə ölər, nə də yaşayar. Kim onun huzuruna yaxşı əməllər etmiş bir mömin kimi gələrsə, onlara ən yüksək dərəcələr nəsib olar. Ağacları altından çaylar axan ədim bağları, onlar orada əbədi qalarlar. Bu, günahlardan təmizlənənlərin mükafatıdır. Biz Musaya, qullarınla birlikdə gecə yola çıx. Əsanı suya vurmaqla onlar üçün dənizdə quru yol aç. Düşmənin sizə çatmasından qorxma, çəkinmə, deyə vəhy etdik. Firon öz ordusu ilə onları təqib etdi və dəniz onları qaplayıb batırdı. Firon öz xalqını azğınlığa sürüklədi və onlara doğru yol göstərmədi. Ey İsrail oğulları! Biz sizi düşməninizdən xilas etdik. Sizə sağ tərəfinizdəki dağın yanına gəlməyiniz üçün vədə verdik. Sizə göydən manna və bildirçin endirdik. Sizə verdiyimiz ruzilərin təmizindən yeyin və bunda həddi aşmayın, yoxsa sizə qəzəbim tutar. Qəzəbimə gəlmiş kimsə isə bədbəxt olar. Mən həqiqətən də tövbə edib, iman gətirib yaxşı işlər görən, sonra da doğru yolu tutanları bağışlayıram. Allah buyurdu, səni öz qövmündən ayrılmağa tələsdirən nə idi, ey Musa? Musa dedi, onlar da arxamca gəlirlər. Məndən razı qalasan deyə sənin yanına tələsdim, ey Rəbbim. Allah buyurdu, səndən sonra qövmünü sınağa çəkdik. Samiri onları yoldan çıxartdı. Musa qəzəbli, kədərli halda qövmünün yanına qayıdıb dedi, ey qövmüm, məyər Rəbbiniz sizə gözəl bir vəd verməmişdimi? Doğrudanmı bu vaxt sizə uzun gəldi? Yoxsa Rəbbinizdən sizə bir qəzəb gəlməsini istəyib, mənə verdiyiniz vədə xilaf çıxdınız. Onlar dedilər, biz sənə verdiyimiz vədə öz ixtiyarımızla xilaf çıxmadıq. Lakin biz o xalqın zinət əşyasından olan ağır yüklərlə yüklənmişdik. Biz onları oda atdıq. Həmçinin Samiri də onu oda atdı. Samiri onlar üçün böyürən bir buzov heykəli düzəltdi. Buzova məftun olanlar, sizin də məbudunuz, Musanın da məbudu budur. Lakin o bunu unutmuşdur, dedilər.
Məyər bu heykəlin onlara heç bir cavab vermədiyini, onlara nə bir zərər, nə də bir fayda verməyə qadir olmadığını görmürdülərmi? Bundan əvvəl Harun onlara demişdi, Ey qövmüm, siz bununla ancaq sınağa çəkildiniz. Həqiqətən sizin Rəbbiniz mərhəmətli Allahdır. Mənə tabe olun və əmrimə itaət edin. Onlar, Musa yanımıza qayıtmayınca, biz ona sitayiş etməkdən əl çəkməyəcəyik, dedilər. Musa dedi, Ey Harun, onların azdıqlarını gördüyün zaman, sənə nə mane oldu ki, yardımca gəlmədin? Əmrimə qarşı mı çıxdın? Harun dedi, Ey anamın oğlu, saqqalımdan, saçımdan tutma. Doğrusu mən sənin İsrail oğullarını bir-birindən ayırdın, sözümə baxmadın deyəcəyindən qorxdum. Musa dedi, Məqsədin nə idi, ey Samiri? O dedi, Mən onların görmədiklərini gördüm. Mən o elçinin ləprindən bir ovuş torpaq götürdüm və onu bəzək əşyalarının üstünə attım. Nəfsim məni buna sövq etdi. Musa dedi, Çıx get, sən həyatım boyu mənə toxunmayın, mən də sizə toxunmayım deməli olacaqsan. Səni həm də qurtula bilməyəcəyin əzab günü gözləyir. Sən sitayiş etdiyin məbuduna bax, biz onu yandıracaq, sonra da dənizə sovuracaq. Sizin məbudunuz yalnız özündən başqa heç bir məbud olmayan Allahdır. O, elm ilə hər şeyi əhatə edir. Beləcə olub keçmiş əhvalatlardan sənə danışırıq. Artıq sənə öz tərəfimizdən zikr vermişik. Ondan üz döndərənlər qiyamət günü ağır bir günah yükü daşıyacaqlar. Onlar bu vəziyyətdə əbədi qalacaqlar. Qiyamət günü onların daşıyacağı yük nə pis yük olacaqdır. O gün sur üfürüləcək və o gün günahkarları gözləri göm-göy güərmiş halda bir yerə toplayacaq. Onlar öz aralarında pıçıldaşıb deyəcəklər. Dünyada cəmi 10 gün qaldınız. Biz onların nə deyəcəklərini də yaxşı bilirik. Onların ən ağıllısı, dünyada cəmisi bir gün qaldınız deyəcək. Səndən dağlar haqqında soruşurlar. De ki, Rəbbim onları dağıdıb havaya sovuracaq. Oranı boş düzəngaha çevirəcəkdir. Sən orada nə bir eniş, nə də bir yoxuş görməyəcəksən. O gün insanlar heç bir yana meyl etmədən carçının arxasınca yeriyəcəklər. Mərhəmətli Allahın qarşısında səslər kəsiləcək və sən yalnız pıçıltı eşidəcəksən. O gün mərhəmətli Allahın izin verdiyi və söz deməsinə razı olduğu şəxslərdən başqa heç kimin şəfaəti fayda verməyəcəkdir. Allah onların gələcəyini də, keçmişini də bilir. Onların elmi isə onu ehtiva edə bilməz. O gün üzlər əbədi yaşayan, yaradılanların qəyyumu olan Allah qarşısında zəlil bir görkəm alacaq. Günaha batanlar isə ziyana uğrayacaqlar. Mömin olub yaxşı işlər görən şəxslər isə nə haqsızlıqdan, nə də naqislikdən qorxmazlar. Beləliklə, biz onu ərəbcə Qur'an olaraq nazil etdik. Biz orada təhdidləri dönə-dönə açıqladıq ki, bəlkə onlar pis əməllərindən çəkinsinlər, və ya ibrət alsınlar.
Haqq hökmüdar olan Allah ucadır. Onun ayələrinin vəhyi sənə tamamlanmayınca Qur'anı oxumağa tələsmə və ey Rəbbim, elmimi artır de. Biz bundan əvvəl Adəmlə də əhd bağlamışdıq. Lakin o əhdi unutdu və biz onda əzm görmədik. Bir zaman mələklərə Adəmə səcdə edin demişdik. İblisdən başqa hamısı səcdə etdi. O səcdədən imtina etdi. Biz dedik, ey Adəm, bu həm sənin, həm də zövcənin düşmənidir. O sizi cənnətdən çıxartmasın, yoxsa bədbəxt olarsan. Sən orada nə ac qalacaq, nə də çılpaq olacaqsan. Sən orada nə susayacaq, nə də bürküdən əziyyət çəkəcəksən. Şeytan ona vəsvəsə edib dedi, ey Adəm, sənə əbədiyyət ağacını və tükənməyəcək bir mülkü göstərimmi? İkisi də ondan yedilər və ayıb yerləri özlərinə göründü. Onlar üstlərinə cənnət ağaclarının yarpaqlarından örtməyə başladılar. Beləliklə, Adəm Rəbbinə asi olub, səhv yol tutdu. Sonra Rəbbi onu seçib tövbəsini qəbul etdi və onu doğru yola yönəltdi. Allah buyurdu, bir-birinizə düşmən kəsilərək hamınız buradan yerə inin. Məndən sizə doğru yol göstəricisi gəldiyi zaman hər kəs mənim doğru yol göstərən bələdçimin ardınca getsə, nə yolunu azar, nə də bədbəxt olur. Kim mənim zikrimdən üz döndərsə, onun güzəranı sıxıntılı olacaq və biz qiyamət günü onu kör kimi hüzurumuza gətirdəcəyik. O deyəcək, ey Rəbbim, mən dünyada görürdümsə, indi nə üçün məni kör olaraq gətirdin? Allah deyəcək, elədir. Çünki sənə ayələrimiz gəldi, sən isə onları unutdun. Bu gün də sən beləcə unudulacaqsan. Biz həddi aşanı və Rəbbinin ayələrinə inanmayanı belə cəzalandırırıq. Axirət əzabı isə daha şiddətli və daha sürəklidir. Onlardan əvvəl öz məskənlərində gəzib dolaşan neçə-neçə nəsilləri məhv etməyimiz onlara dərs olmadımı? Həqiqətən bunda ağıl sahibləri üçün ibrətlər vardır. Əgər Rəbbin tərəfindən əvvəlcədən vəd edilmiş söz və müəyyən edilmiş bir vaxt olmasaydı, əzab onları dərhal yaxalayardı. Onların dediklərinə səbr et. Günəş doğmamışdan və batmamışdan əvvəl Rəbbini həm sənə ilə təriflə, gecənin bəzi saatlarında və gündüzün iki başında ona təriflərdir ki, bəlkə razı qalasan. Kafirlərdən bəzisini sınamaq üçün onlara dünya həyatının bərbəzəyi kimi verdiyimiz şeylərə gözünü dikmə. Rəbbinin ruzisi daha xeyirli və daha davamlıdır. Ailənə namaz qılmağı əmr et. Özün də onu səbirlə yerinə yetir. Biz səndən ruzi istəmirik. Əksinə, sənə ruzi verən bizik. Gözəl aqibət təqvaya bağlıdır. Kafirlər, nə üçün o Rəbbindən bizə bir dəlil gətirmir, dedilər. Məyər onlara əvvəlki səhifələrdə olanların açıq aydın dəlili çatmadı mı? Biz onları bundan əvvəl əzabla məhv etsəydik, deyərdilər. Ey Rəbbimiz, nə üçün bizə bir peyğəmbər göndərmədin ki, biz də zəlil və rüsvay olmazdan əvvəl
sənin ayələrinə tabe olaq. De ki, hamı gözləyir, siz də gözləyin. Yaxında siz kimin doğru yol sahibi olduğunu və kimin haqq yola yönəldiyini biləcəksiniz.